İndiki dövrdə bu maldarlıqla məşğul olan vegetarianların ən belə necə deyirlər ağırlı problemidir. Çünki indiki cəmiyyətdə maldarlıqla məşğul olmaq üçün mütləq maldarlıqdan gəlir əldə eləməlisən. Gəlir əldə eləmək üçün isə maldarlığın iki yolu var. Sütçülük yolu və ətçilik yolu. Biz çalışırıq ki, sütçülüyə üstünlük verək ki, sırf gəlirlər sütçülükdən olsun ki, ətçiliyə ehtiyac qalmasın. Amma bir də var erkək mallar ki, onlar müəyyən yaşdan sonra böyük bir problemə çevrilir. Xüsusilə də belə kiçik təsərrüfatlarda. Böyük ərazilərimiz yoxdur ki, onları buraxaq sərbəst yaşasınlar. Kəndin ərazisinə buraxarsan bir başqa problem yaranar. Belə meşəyə buraxacaqsan canavar yemək üçün bu yolu da seçənlər var deyim ki. Amma o da yenə də o qədər də insaflı bir yol deyil. Ona görə ki, sən onu himayə eləməlisən. Ona görə biz çalışırıq başqa variantlarla. Məsəl üçün deyək ki, erkək buzovu veririk. Qonşuya ki, sən bəlkə dişi buzov lazım deyil, alırıq onun əvəzində, bir can xilas eləyə biləsən də bəlkə. Qınıyırlar bəzən ki, mal saxlayırsan, onu satmayacaqsansa, ətliyə verməyəcəksənsə, daha neyinirsən onu saxlayır. Yəni belə iradlar, irad formasında. Arxaca başqa nə danışırlar onu bilmirəm, yanımda dediklərin deyə bilərəm. Bu da biraz təsir elədi. Ümumiyyətlə, vegetarian olmaq qərarımı artıq vermişdim. Biraz ailədə sıxışdırmalar var idi. Atam da çox ciddi kişi idi, deyirdi ki, sən ayrıca bir ailə deyilsən də, hələ ki, bu ailənin üzvüsən, süfrüyə nə gəlir, mütləq onu yeməlisən. Ayrı respublika deyilsən sən, müstəqil deyilsən. Və mən qərara gəlmişdim ki, nə vaxtsa müstəqil olsam, mütləq vegetarianlığa başlayacağım. Mən əvvəldən də gizlətməmişəm heç vaxtı. Ətrafdakıların münasibəti cürə müxtəlif olub. Adam var ki, məsələn, mənim doğma anam, mənlə bərabər vegetarian idi, o da mantra da oxuyurdu. Amma ailədə, məsələn, qardaşım müsəlmandı, özü də ciddi müsəlman, o belə fanatlardan mənlə həmişə mübariz aparır. Və s. və ilahir, qohumlar, qonşular, arxamca hər cür söhbətlər eləyirlər, amma fərqi nədir ki? Çox yaxşı, bax, indi siz gələndə həmin o müsəlman qardaşım məni köməyə çağırmışdı, mən də məmnuniyyətlə getmişdim. Gedib onun, üzr istəyirəm, ayaq yolusunun qapısı qırılmışdı, onu düzəldirdim. Məni qəbul edirlər, mənim yolumu qəbul eləməsələr də, bir insan kimi, şəxsiyyət kimi qəbul edirlər əlbəttə.